Hafta kardeş, yemin de bahsetmediğim şey var burada da. Bu sıfat işte, niye göre? Cari sen zang edersen, bir de görsen müşteri yatır, bir de görsen ne bileyim götürmüyor telefonu, bir de görsen deyiyor ben imtina eləmişəm. Bir de görsen deyiyor gözdə 5 dəqiqə gəlirəm, 10 dəqiqə, 15 dəqiqə, 20 dəqiqə gəlir. Ona göre biraz sevmiyorum. Kapkabancı. Bunu vlog alabiliriz ha. Nasıl lens buram da yani. Bunu götürmesem olmuyor da. Bir şey de var ki kapkabancı siparişlerinde bizde kapıya kadar çatdırılma yoktur. Müşteri özü gəlib götürürlerdi. Yani hansı bir toç kadar. Mesela binadır. Bu binadan aşağıda böyle. Daha doğrusu binanın yanında böyle konumda rica binanın yanına götürürlerdi. Yani yukarı dağılmıyoruz. Şimdi gelmişim bu taraflarda yani müşteri 150 metre kabağda dediğim gəlir ha. Dirəm yox da, siz qalma qıda qalmışsınız. Mən bir də daldalınıza qeydim edim ora. Salamun aleyküm dostlar. Salamlayıram hər birimizi. Günümüz xoş və uğurlu keçsin inşallah. Deməli, gedirik. Sifdə sifariş. Kapital bankdır. Cüzgəyə baxma, qaqaş günahdır. Ya Allah, sifdə sifariş. Sifdə əsəb. Başlayır da yavaş yavaş da. Cüzgəyə baxmaqla arası yoxdur zamanımızın. Ha, saat neçədir? 09:26. Saat 9-da çıxmışdım. Haradasa 20 dəqiqə işləmiş verdi sifarişi. 9-da 20 dəqiqə, 10-da 20 dəqiqə işləmiş. Gedək götürək. Əvvəl sifarişi götürəndə burdan götürürük. Yığışırdıq burada da bu kioskun arxasında yığışırdıq uşaqların kuryerlərlə. Buyur buyur keç. Ha. İndi deyiblər ki, orada icazə yoxdur. Biz polis əməkdaşları icazə vermir. Ona görə gəlin Kapital Bank'ın qarşısını sağlayın. Bizim üçün alıb hərbi yoxdur. Arı olur olsun. Bir də sifarişimizi götürək. Götürdüm. Sifarişi götürdüm Kapital Bank'dan. Gedirik. Baxın bir dənə. Nəsə bayıl tərəfdir sifarişdə. Biri haradasa az neft tərəfi göstərir. Amma o biri sifariş promoy bayıladı. Ve buranın da propagasınsız olabilmez de. Önceden necə rahat idi ay şeyde, Ümiko'da işleyende. Pazar günü, maşınlar az. Bir tane sıklığı bir sene vaxtı oldu. Akşam başladı, caspik. Ve camatın işten çıkan vaxtı. Ve öncədən o şu yol yani normal idi de. Rahat sürüldü. O bay, eşkıya bay. Çok simpatiya var o maşına. Özüm ölüm. Bir tane bilmem de, yəqin ki gün orta için biraz seyreler de bu propaganda. Belə deməyəsə, bizi yoran, şəxsələ öz adımdan danışıblar, dostdan axışım dəyərli, hələ deyir. Bizi yoran propkadır ən çox, yəni uzaq yol sürməkdir, nə bilim, çox yol sürməkdir, ən çox bizi yoran propkadır. Hə dostlar, bir də kuryerin çətinliklərindən danışmaq istəyirəm də sizə, nə kimi çətinliklərə yüzləşirik. Bax belə deyim də, yayda rahat görsənir bir çoxsunda ki, eşli sürür də, hansı havada istiyor, qışan sərinləyir, amma bax qabağdan qış gəlir, məcburuq ki, bir çoxumuz əlavə şeylər quraşdıraq motosikletə. Mən, misal üçün, dünən rul istedici qoşdurmaq istedim, onun iki hələ ən ucuz olur 40 manata, ən ucuzu ya, fərqi ilə 45-ə var, 48-ə var, 50-yə var belə. Ha, onu da qoşdurursam, ən azı bir 10 mad, 15 mad üstlərin xərci 50-60 mad belə getdi plus əlavə əlcələr almalısan olsun, üstdən taxım əlcələr sonra əlcəyində yaxışlar arzı 25-35 mad arasıdır sonra dizliyi almalısan, bunun qabağına palçıqlıq almalısan ki ən azından az da olsa səni soyuqdan qorusun da dizləri, yəni ki küləkdən qorusun bu mapet kimi deyil, mapetdə belədir ki dizlərin içərdədir, küləkdən ən saxlayır ki küləyin qabağını saxlayır. Sonra yenə şükür patpresi imkan edim aldım. Ən azından biraz sinəmə gedən yəni ki, küləyi saxlayır da çox da soyuq olmur. Canım sən üçün şeydə yatdan çıxıb xod üstə qalsa əgər onun qızdırız var. Akkumulyator ben bilirim ki babat yani mələdir ve akkumulyatorun anasını ağladır. Çox xodda qalandı, çox xod üstə qalandı. O da fərqlidir də. Nə bilim, 2 skorus olan olur, 3 skorus da olur. Hətta 5 skorus olan da olur. 5 skorus nəyə lazımdır, zalimin balası. Əlinin ki, tərəkkatliyyət olan adamın əlidir.
qonaqlığı bələnsinəm. Bunları da qoyuram bir qırağa, yəni isti soyuq söhbətini qoyuram bir qırağa. Yollarda da ki, sən bu naşın şoförlərlə, xam sürücülərin ərindən də, yəni bir cürə çəkirik də, bir cürə yoruluruq. Yəni, nə bilim, düzgə baxmayan ki, pavarotdan istifadə edilməyən ki, ən çox əziyyət verən, Prius 500 daha heç ondan ki, deməyə ehtiyac yoxdur. Sürücülərdən, belə demişsə, xanımlardır. Hamısı demək, yəni daha bir çox xanımlar. Və yaşlı təbəqənin adamlardır, axsaqqal dayılardır, baxırsan ki, hörmət qoymur da. Yəni, bəzilər Bakında özünə hörmət qoymur, dedir ki, sənə hörmət qoymur. Göz görə ki, gəlirsən, valla çıxır qabaqda, daxtalıyız. Güzgəyə baxmır. Güzgəyə baxsa belə görür ki, gələn var, görür motosikletdir, əşşi eləyib çıxır yola. Gəl bir söz deyirsən, gəl axsaqqal. Nöş belə deyirsən, gəl işinlə məşğul ol, ona özüm bilərəm. Nə deyirsən? Nə deyirsən? Hah, dostlar, verdim birincini, təhvil. Qaldı. İkinci de yaxındır, bir tam 15 göstərir. Burada da moşdur, bir dənə lük var, 1-2-3 dənə. O vaxt, birinci motosikletin vaxtında, Minskin vaxtında. Necə düşdümsə ora, telefon tutan sınıb uzağıma düşmüşdü, telefon qarışıq. Dedim, abi, bu əclar. Hələ də üstündən 3 il, 4 il vaxt keçir. Hələ də bunları düzətməyiblər, ha. Allaha and olsun. Bilmirəm, yəqin ustalarla əlbir işləyirlər. Burada maşından amortizatorlar, motosikletdən travesti azada əyilir. Ustalarla faiz işləyir də bunlar. Nə desən, nə söhbətdir, mənə başım çıxmır. Düzəldim də bunlar da. Valla gecə qaranlıqda vapşı görsəm, adam var ki, retik yolu düşür bura. Yəni yolu tanımır da, yolu nabələtdir, xamdır. Yəni, gəldi düşdü ora, yazılır. Burdan da qorxa gedirsən, ızlaq bizə deyil, baş yolu ızlaqı. Bilirsən, eşşey balası kimi gəldilər, keçdilər. Allah haqqı gözümün qabağında o qıda olur. Sürü, baxmır da ızlaqa. Deyək ki, düz yol mənimdə. Amma fikirləşmir ki, yani dövlət bunu quraşdırıb ki, niyə görə sən yol verdiyir orada, stop qoyub. Ona görə ki, podiumu qalxan yeti məziyyət çəkməsin də orada. Və səni gözləməsin. Acizə fikir vermişsiniz, misal üçün, biri yoxuş aşağı, biri yoxuş yuxarı olanda, üz-üzə gələndə, aşağı düşən gözləyir, yuxarı çıxana yol verir. Nə qədər, dedim mən sizə, bayıla gəlsəm, sifarişsiz qeyd edəcəm, dəniz mola kimi. Amma sırf bu mənzərəyə görə dəyər də qəşdi, yanan bax ki, nəsin sən. Maşınıza da gəlsən, yəqin ki, məcəlçı da verəməm, yanan bəs baxım, sənə dincələrəm, bulama. Çox bomba görsən, quran haqqı, efir görsən. Kamerada ola bilsin, biraz nitaq görsənsin. Ayda, saatimi evdə qoyayım, ala. Kamerada nitaq görsənə bilər, amma belə canlı qəşəni. Haa, dostlar, türklər demişkən, manzaranın tadını çıxarandan sonra gedirik Santortino Bayıl. Yaxın ərazidir, 1 mal 74 qəpə göstərdi. Santortino, gəldim, gəldim. Santortino 538. Salam Mekif xanım, xoş gördük. 538. Təşəkkürlər. Qapıyı qaçdım ki, qolum özüldü. Pozuyam. Yaxşıdır, balaca oldu ya, sifariş. Bunu dərdə almışlar, ısı oldu. Bunu girdim sənə. Gördüm, ikinci giriş de buradadır. Mənzil 50 yazıb, mən 51-1 çıxıb yoxlayan deyirəm ki, sən gedim soruşum. Ve vapşı vız batıram. Belə olanda vız batıram ben. Kontrum boldu ama. Ünvan düzgün olmadı, mən vız batıram. Tamam, bu boyda yolu boş-boşuna qalxdım, düşdüm. Anama, 5-ci mərtəbə qalxdım, düşdüm. Quranı almışsın, boş-boşuna. Düzgün qoyun da bunda. Adil Quliyev 15 adı, bura deyib, bura da qurum. Götür bu bir üzböz o tərəf, o binanın arxasına.
Mən də yazığım axı, mən o budur, qalx düş, qalx düş. Çox əsəbdir də bu şeylər, Quranın da olsun, çox. Amma əsəbdən sağa getdi, problem yoxdur. Ha, bravo kuryeri, bizim kuryeri bu da. Yumiko'da, Yumiko ile bravo eynidir. Bu da bizim, yani... kuryeri yoxdur. Deyilsin, 3 tane de bravo kuryeri. Bu da nömrələr olmalıdır, onların sifariş nömrələri. Kim istəsə sifariş edə bilər. Yani Yumiko və bravo, başlayış, yani eyni sistem sayılır da. Allah kimi eylər, o zaman bunlara baxıb günümüzə şükür eləmək lazım deyək, vallaha. Əslində navigator mənə arxa yolla aparır. Elə bir ki, oradan sağa dönməliydim. Prosta, oradan sağa dönsəm, gedib həm propkaya, həm svetofor düşürəm. Həm də ki, adını süzdüyün. Hah, sifarişə gecikəcəm. Ona görə, kəsimə yol bilirəm. Ola bilsin, biraz düzgündür burdan getməyə, ola bilsin. Amma, yəni, maksimum 30 metr yolu belə sürürsən, sonra parkovka içində, promoya, 28-ə çıxırsan. Buradan VSB-tin vaxtını alam, amma buradan gəlib gəlirəm də. Yəni bir dəfə də VSB-tin orada pasletin ciyərinizi cızmışdım ona. Onu da yanından keçirəm. Hə, amma özümürüm, boz kimi buradan. Qanan şeydən, gəlir maşın. Ya Allah, nə deyək. Söv, baba. 2.7 kilometrdir bayaqlar. İndi görə neçəyə düşdü. Açıla özümə gəl, 1.6 kilometr. Mən elə bir ki, 1.1 kilometr özümü qabağa atdım, Allah məndən razı olsun. Qoyma la. Bir dənə deyirəm, bizi sağlara gözüm çıxdı idi ayı. Ha, maşallah səhərdə hər tür maşın var, bir dənə bizi buraxmırlar. Necə? Tembol mən maşında öyrəm, maşında az yer tuturam. Yox, başa düşün dayı, qaydı qanunu kim qoyub düzgün eləmir də. Mən ayaqla nöşk etməni yəmir. Zəng edib özü dəsini ötürsün, mən gedməm çaldım. Yox, başa düşdüm əmiyə, düzgün də öyrəxib. Mən orada maşını saxlayıb, burada maşını saxlayıb, bizi buraxmırlar içəri. Verib çıxırıq da. Maşını tapdalamır ya, maşını tapdalamır dayı. O bilsin deyirəm, içəridə yük maşını var, nə dəxli var ki? Da, artıq danışmıram, o haqqına danışıram. Vallahi haqqına danışıram. Mən demirəm, günah səndidir, qaydı qanunu kim qoyub günah ondadır. Bir-bir yerlərə girib bizi buraxırlar. Yox, bildim əmi, problem yoxdur, zəng edin müştəri gəlsin, götürsün. Bax, qardaş, gəlmişəm burada, adlıydı buranı. İndi çıxanı göstərəcəm, düz aradır. Şaqonla girmişəm içəri, bir yol var da oradan. Deyir, yox, motosiklet nə olmaz. Motosiklet nə olmaz, mən ayaqla gedmirəm. Düşdüm prinsipə, dedim, müştəri özü gəlsin. Müştəri zəng edim, özü gəlsin. Xeyr olun, mən ayaqla gedməliyim. Niyə görə ki, bir birə maşını buraxır içəri, mənə buraxır. Bırakmıyor içeri. İçeride olan maşını bırakmam. Yok, maşını kuryeri bırakmam. Değil mi? Kuryeri niye diye bırakmıyorsam? Bir zaman sipariş ediyor. Ne bileyim, özür dilerim. Siz bir şey yapıyorsunuz. Ha, bu belansına kardeş. Gözde. Tek burada öyle. Bunun timsalında o kadar yerler var ki. Ha, içeri bırakmıyor, ne bileyim. Kuryeri olmaz, olmaz, bu olmaz. Baxırsan ki, içəridə maşın deyil, biri rəisin maşındır. Dedim, mənə yaxşı rəisə başa düşdüm ki, iş yerinin qabağıdır. O birilərdə içəridə yük maşını var, nə bilim, o tərəfdə bir dənə o başqa maşın var. Olağı buraxırsan, kuryeri deyirsən ki, sən girmə yine. Kuryer kimdə nə kisidir beyəm? Tek bura deyir, adi bak, qrant hayatdır. Mənə deyib, belə deyir ki, şey, başqa uşaqlardır ya, sən kimi saxlayır, bayırda çıxır gedir içəri. Demə onlar özləri bilərlər, mən saxlamıram, mən içəri getməliyim. Müştəri sifariş verib, qapısını kimi aparmalıyam. Ha, xahiş edirəm, mən bak, həmkarlarım, əziz kuryer, nə bilim, yoldaşlarım. Sizdən artıq dərəcədə xahiş edirəm də, imkan verməyin, ha, bizim haqqımızı tapdalasınlar da. Onsuz da, yəni, bizim birliyimiz olmadı.
birliğimiz olmadı, çox yerdə haqqımız tapdalandı. Heç olmasa, yani bu belə yerlərdə imkan verilmir ki, bizim haqqımız tapdalansın. Biz heç kimlə əksisi deyirik ki, deyir ki, gəl, deyir, uşağı deyir, vursun, deyir, onun məsuliyyətini deyir, mən daşıyıram. Deyir, mən başa düşmədim, uşağı mənim düşmür, kör zədən benim, uşağı maşın vurdu. Maşın gör, uşağı vurmur, deyən baxır özümə. Deyir, yox, qaydı qanun belədir. Tək bura deyirəm, tək mən deyirəm, mənim kimi var. Yəni, öz haqqını tələb edən kuryerlər var ki, səbəb soruşur ki, niyə? Biri deyir ki, nə bilim, ərazi mənə pul verib almışam. Biri deyir, nə bilim, belədir. Arası ki, ərazi sənə pul verib almışam. Onun müştəri də zəhmət çəksin. Zəhmət çəksin. Şeyləsin. Düşsün, özü götürsün. Rast ki, kuryeri bıraxmır açsa. Deyə bilərsiniz, düşdə 10 metr, 15 metr, mən 100 metr yolda. Yox, hələ də. Mən hər dəfə 15 metr, 100 metr, 50 metr, 150 metr yol geçsəm, niyə görə gedməliyəm birinci növbədə? Gedməməliyəm açıqla. Mən maska ilə gəlməliyəm, blokun ağzında saxlayıb, düşüb aparıb təhvil verməliyəm. Mənim işim budur. Çatdırılmam mənim budur. Mən piyada kuryer deyirəm ki, gedim, piyada şeydim, gezim. Kuryerə hörmətsiz gözlə baxın. Olsa yola çıxırsan, yolda bir cür adam yerinə qoyan yoxdur, maskleti. Ha. Gəlsən, şey, sifahişi təhvil verməyə, orada bir cürə. Və buranı da qarajına bıraxmırlar. Gəh bıraxır, gəh bıraxmır. Başa düşmürəm, amma niyədir, niyə, səbəb nədir? Sağ ol, qardaşım, sən də. Qardaş, gelirəm Əşrəf ilə. Proqramı da söndürdüm. Əşrəf ilə bir iki gün gürvan. O da girmişdim pul sonra. Bəh. Qardaşın sağ ol, qısım, nə gözəl. Neçənci ildir? 22 ildir görəsən. Həm də şu baxım, 20 çox şirələ, rəngindən. Pulsar xəstəsindən. Ala bu 160 imiş, ala mən 200 bilirdim. Atır getdi, ala 160-ım orağım qaxdı. Hələ bunun 125-i də var, o qədər matskit bıraxırlar, ayıb olsun sizə. Normal imanlı da bunun da qazı götürməli. Eşq şərabı, eşq şərabı. Anasın şərab içməyəm, getdi. Pivəmizi aldıq. Vıraq bədənə yüngür var. Axşam görüm də 6-7 saatdan sonra pivənin təsiri tam gedir də. Onda çıxdım.